Azərbaycan hökumətinin hesabatında baş nazirdən mən xahiş etdim ki, Bakı-Quba yolu ilə əlaqədar ciddi tədbirlər həyata keçirsin. Sonra da görüşdüm həm onu ilə, həm onun birinci müavini ilə müəyyən söhbətlər elədi və xahiş etdim ki, müəyyən vəsait ayırsın, bu məsələ öz həllini tapsın. Mən ayın ikisində Qubada idim, Xaçmazda idim. O yoluna getmək ümumiyyətlə mümkün deyil, insanlar getmək istəmirlər. Mənə deyirlər ki, alternativ yol çəkilir, güya pullu yol, ödənişli yol. O yolun çəkilməsi o yolu əvəz eləmir. Onun yalnız müəyyən bir hissəsini əvəz edir. Çünki o yol birbaşa Xaçmaza, oradan da SDK-ya gedib çıxır. Ona görə bir də bu tribunada mən baş nazirə müraciət edirəm ki, o yolun çəkilməsi ilə əlaqədar məsələni həll etsin. İkincisi də, istər baş nazir olsun, istər onun birinci müavini olsun, istər bütün nazirlər olsun. Onların hamısının Qubada, Qusarda, Xaçmazda villaları var. Özləri də həftədə bir dəfə, iki həftədə bir dəfə o yolu gedib gəlirlər. Və o yolu görmürlər və o vəziyyətdə insanlar nə cür əziyyət çəkirlər. Ümumiyyətlə, bu Quba Xaçmaz zonası turizm zonasıdır. Orada turistlər ya artıq yaz gəlib, yay başlayır, insanlar gedib gəlməlidir. İnanın məni, bir dəfə o yolu gedib gələn adam ikinci dəfə o yolla hərəkət eləmək istəmir. Əgər dövlətin baş naziri, onun birinci müavini bu məsələni bilirsə, həll etmirlərsə, biz də burada xahiş ediriksə, məcbur indi cənab prezidentə müraciət edək ki, bu yolun məsələsini həll etsin. Mən artıq dərəcədə xahiş edirəm cənab baş nazirindən ki, bu yolun təmiri ilə əlaqədar vəsait məsələsinə baxsın, Azərbaycan avtoyola göstəriş versin ki, bu yolun təmiri tez bir zamanda həll edilsin.